Azərbaycanın dövlət qurumlarında informasiya təhlükəsizliyi ilə bağlı boşluqlar kəskin artıb. Belə ki, bu ilin yanvar ayında xüsusi rabitə və informasiya təhlükəsizliyi dövlət xidməti tərəfindən aparılan audit pentest yoxlamaları və monitorinqlər nəticəsində dövlət qurumlarının 68 informasiya resursunda təhlükəsizlik boşluqları aşkarlanıb. Onların aradan qaldırılması üçün müvafiq bildirişlə dövlət qurumlarına göndərilib. Xidmətdən bildirilib ki, bu bir il əvvəlki göstərici ilə müqayisədə 84% artım deməkdir. Xatırladaq ki, 2023-cü ildə dövlət qurumlarının 697 informasiya resursunda təhlükəsizlik boşluqları aşkarlanıb ki, bu da 2022-ci ilin göstəricisi ilə müqayisədə 142 ədəd və ya 26% çoxdur.